92 benzini görün farsunqana günə qoyub. Güclü təcrüglü farsunqadır və artıq demək olar ki bu ə, yəni ələ gəlməz bir vəziyyətdədir. İndi mən bunu Nəsibdən soruşsam, Nəsib elə nə var nə. Sağ ol qardaş, yaxşıyam. Eee, Nəsib bu belə mən görürəm ki, bura tam olaraq belə qapqaradır. İndi bunu e, bu ələ gələcək, bu bərpa olunan bir şeydir yoxsa? Bərpa olunan şeydir. O da nədən aməl eləyir? 92 benzindən. Yox, bilirəm, onun indi təbii ki, qeyd elədik, amma Hı. bu indi amələ gələcək yoxsa bu artıq yalnız? Çalışdığımız qədər amələ gələcək. Yəni yuxu təmizləyəcək, əldən düzələcək. Amma bir dənə də düzəlməyəndə o dəyişilməlidir. Nə qədər dəman müsətəz o bu neçə illərdir məsələn işdə bu 100.000 92-də işləyəndə əmələ gəlmir də. İndi burada bunun e, nano deşikləri var da, çox Bəli. nazik xırda. Onu gözlə görə bilməsən. Bu qaraltı bunun üstünü basıbsa. Bəli. Bunu nə ilə təmizləyirsən? Belə ultrasəs dəmanı var orada. Ultrasəsdə səslə təmizləyir bunu. Naqad naqa dısatdı bütün deşiklərin içərisini təmizləyir. Aha, elə Tün, bir kislafta kimi yandırır. Bəli. Ha. Bu elektromaqnit klapandır, fasonka. Hı. Bu şunu keçir. Biz bunu aparatın şununun taxırıq, dəmanın içə qoyuruq. Yəni bunu çölünü təmizləmək belə asan bir şeydir. Əsas bunun içini təmizləsə o çölündə o zibil varsa demək içində də var. Aa. Yəni o içində zibil var, onu təmizləmək üçün şunununu taxıq, dəmanını töküb burdan. Bunun içi ilə belə iç təmizlənir əslən. E, bu neçə olur bunlar vəbişə? Bunların tərsi neçə olur? Maşından maşına fərq dəyişir qiymət. Məsələn 150 manatdan başlayıb qiymətdə, o da infirmatında orijinalı bir 300 manat satdı orijinalı. İndi boş vəması ilə satılan bir şey tapıq qoymaq olub. Bax bir də göstərmək istəyirəm, bir də fikr verin deməli Audi Volkswagenə gedən bir belə deyək yüksək təzyiqli CDI fasunkadır və görün nə gündədir. Bilirsiniz də burada ə, xırda təmiz olmalıdır bura və xırda-xırda, çox xırda, çox ə, belə deyək, nano ə, Deşik, mələ, deşiklər baya. olur, Stop. deliklər olur ki, oradan əlbəttə ki, yanacaq gedir. Yanacaq ki, nə yanacaqdır? İndi hamımız bildiyik 92 bəl. görün nəqqalar çıxardır. Ona görə də çalışın ümumiyyətlə bunu belə deyək, neçə vaxtdan bir təmizləmək lazımdır. Məsələn, əgər 92 ilə istifadə edirsənsə 25000 2025 min 92-nə də o da. Mən hətta deyərdim ki, sən 25 min deyəsən. Ha. Mən hətta deyərdim ki, hər 10 minlə gəlsin. Hə, 10 minlə bir gəlsinlər vəs qiymət fərqlərinə görə məsələn indi imkan olub-olmamasına görə bu nələrdə vəs qiymət yuxarı. Qiymət deyirsən, bu məsələn indi bu Q5-də desən. Bəli. Eee Q5, bunda neçisə nə şey var? Təzə modeldir. Təzə, Təzə modellərdə modellər modellər nə təcə. Digayt da? Bəli. Təzə modellərdə nə təcə gəlir? 4 dənə sadə fasun kart və kollektorun altında 4 dənə yüksək təzyiqli. Bax, gördünüz, yüksək təzyiqli nasosudur bu. Benzin şlanku gəlir, bir dənəsi bura gedir, bir dənəsi bura, burdan da bu aşağı. Aa, burada tə, deməli 8, dənə. 8, dənə. 8, dənədir. 8 dənədir. 4 silindr də. Bax, 4 dənə deyirsən, 4 silindrdir. A, yarı-yarı ayrılır. Deməli həm bütün maşınlarda elədir. Bax, Audi-də elədir, təzə O fasadda elədir, təzə Kəmil elədir. Hələ 3-5 Kəmilin təzəsi. Onlarda 12 dənə fasun kava. 6 dənə sadə, 6 dənə yüksək tərcibli. E, Məsələn, bayaq bunda neçəyə yericəcəksən bunları? Bunda 178 dənədirsə. 170-180 manatdır. Bəs 4 dənəsini də GDI-da. 4 dənəsi sadə 4 dənəsi 120 manatdır. Sadə 4 hə, dənəsi. Buna bir yey, gediyə hə. bəli. E, Kolektor sökülüb yığılması 4 silindirdə 120-dir. 8 silindirdə 150-160 manatdır. Qiymətlər dəyişir maşına görə. Qiymətlər dəyişir. Nəsbin nömrəsini deyirəm sizə: 077 426 62 63. Bir dəqiqə qeyd edirəm. 077 426 62 63. Qardaşa zəng eləyin. E, yəni Forsunke ilə injektor nazardan bağlı bütün məsələləri hamısını Nizlosm bu bitsin və biraz qal. Bax belə